Əziz izləyicilər, videoları hazırlamaq çox əziyyətli və xeyli vaxt aparır. Əməyimizin qarşılığı olaraq videonu bəyəndinizsə, dostlarınızla paylaşmağı, şərhlərdə öz fikirlərinizi bildirməyinizi xahiş edirik. ...1633 tarixində Şah Səfi üsyançıları qəti şəkildə bastırmaq üçün Rüstəm xan Sepahsalar komandanlığı altında böyük bir ordu göndərdi və üsyançılar məğlub edildi. Burada mötərizə içərisində Rüstəm xan Sepahsalar ilə Rüstəm Xosrov Mirzəni qarışdırmamanızı istəyirəm. Rüstəm Xosrov Mirzə Kartlili Bağration sülaləsindən bir şəhzadə idi. Rüstəm xan Sepahsalar isə Sakadze sülaləsindəndir. Və ikincisi, Xosrov Mirzənin Gürcüstandakı hakimiyyətini möhkəmlətməyinə kömək etdi. Teymuraz və Davud xan qaçdılar. Davud xan bir müddət Qoridə qaldıqdan sonra Osmanlıya sığındı. Qərbi Gürcüstandakı knyazlıqlar da Rüstəm xan Sepahsaların gücünə hörmət edərək onun aranı yaxşı tutmağa çalışdılar. Buradan sonra Sepahsalar Rüstəm xan Vana doğru irəliləyərək 4 sentyabrda buranı mühasirəyə aldı. Səfəvilərin hücum xəbərini alan Osmanlılar daha əvvəlcədən hərəkətə keçdi və Mürtəza Paşa rəhbərliyində bir ordu ilə 13 oktyabrda Vana çatdı. Rüstəm xan Mürtəza Paşa yolda ikən Şah Səfidən yardım istəsə də, lakin yardımın yola çıxmasına qarşılıq Osmanlı ordusunun Vanın yaxınlarına gəlib çatması Rüstəm xanı ehtiyatlı olmağa vadar etdi və Van mühasirəsini dayandırıb bir təpəyə çəkildi və ordu ağırlıqlarını Təbrizə yolladı. 15 oktyabr sabahı Osmanlı ordusu Səfəvi ordusu üzərinə hücuma keçdi. Lakin gün ərzində 2 dəfə hücuma keçsələr də Səfəvi ordusunu məğlub edə bilmədilər. Say baxımından az olan və əvvəlcədən qələbənin mümkünsüzlüyünü görərək ordu ağırlıqlarını Təbrizə göndərən Sepahsalar Rüstəm xan gecə düşdükdən sonra geri çəkilmə qərarı aldı. Səfəvilərin baş bəlası Teymuraz isə həmin il yenidən Kaxetiyaya qayıtdı. Kartli bölgəsində Rüstəm xan Xosrov Mirzə hakimiyyəti altında rifah və sabitlik hökm sürsə də, Kaxetiyada əhali arasında narahatlıq davam edirdi. Soylular və xalq müsəlman hakimiyyətindən qurtulmaq üçün yenidən Teymurazın ətrafında birləşdilər. Lakin Teymuraz 1634-cü ildə Rüstəm xan Xosrov Mirzə tərəfindən məğlub edildi. ...1634 yanvarında Özbək şəhzadəsi Əbdüləziz xan Xorasana hücum etdi. Şah Səfi Əmir xan Qurçibaşını Özbək hücumunu dəf etməsi üçün Xorasan ordusunun komandanlığına təyin edib o əyalətə göndərdi. Əmir xan Özbək hücumunu dayandıra bildi. Lakin eyni il Əbdüləziz xan Xorasana 4 dəfə hücum etdi. Bəzi uğurlar qazansa da ümumi mənada uğursuz oldu. Bu hücumlardan birində 20.000 Özbək əskəri Məşəd və Səbzəvərə doğru yeridi. Ancaq vaxtında yetişən Xorasan sərdarı Əmir xan Qurçibaşı Özbəkləri ağır bir məğlubiyyətə uğratdı. Özbəklər 3000 ölü və çox sayda yaralı buraxaraq geri çəkildilər. Əbdüləziz xan qaçarkən xəzinəsi Səfəvilərin əlinə keçdi. Bu qələbə xəbəri Şah Səfiyə çatdıqda çox sevindi və Əmir xan başda olmaqla qələbədə əməyi böyük olan zabitlərə hədiyyələr yolladı. Özbəklərin Xorasana etdiyi hücumda Osmanlı ilə Özbəklər arasında yazışmalar ortaya çıxdı. Ancaq Özbəklərin hücumunda Osmanlının nə ölçüdə dəstək olduğu bilinmir. ...1635-ci ildə Osmanlı Sultanı 4-cü Murad böyük bir ordu ilə Səfəvilər üzərinə hücuma başladı. Osmanlı ordusunun mövcudu o qədər böyük idi ki, indiyə qədər bu böyüklükdə bir ordu görülməmişdi deyilirdi. Hətta 800.000 nəfərlik ordu olduğundan bəhs edilir ki, bu sayının şirtmə olduğuna rəğmən Osmanlı ordusunun böyüklüyünü göstərir. 17 yolda Rəvana çatan Osmanlı ordusu qalanı mühasirəyə aldı. 11 gün davam edən mühasirədə Rəvan qalasındakı evlərin çoxu ağır Osmanlı topları ilə dağıdılmış, Səfəvlərin şiddətli müdafiəsinə rəğmən mühasirəyə alınan qalanın divarları 3 yerdən uçmuşdur. Sonda Rəvan valisi Əmircünə xan oğlu Təhmasib Qulu xan Qacar Sultan 4-cü Murada təslim oldu və Sultan 4-cü Murad ona hədiyyə olaraq Hələb valiliyini verib adını da Yusif olaraq dəyişdirdi. Təhmasib Qulu xan atası Əmircünə xanın ölümündən sonra İrəvan valisi vəzifəsini icra etmişdir.
Atası Əmircünə xan Qacar əvvəlcə Çuxursəd bəylərbəyi olmuş, daha sonra Şah Abbasın Rəvanı azad etməsində mühüm xidmətlərinə görə Rəvan valiliyinə yüksəlmişdir. Sərhəddə Osmanlılarla şiddətli döyüşlər aparmış və bunun müqabilində Sarı Aslan ləqəbini almışdır. Daha sonra Gürcüstandakı hərbi əməliyyatlarda yaralanmış, bir müddət Rəvanda müalicə aldıqdan sonra ölmüşdür. Təhmasib Qulu xan qısa müddət sonra bu vəzifədən də alındı. Bu qələbə Osmanlı üçün o qədər mühüm idi ki, Sultan 4-cü Murad İstanbulda 7 gün 7 gecə şənliklər keçirilməsini əmr etdi. Sultan Murad Rəvan qalasının ələ keçirilməsindən sonra Araz çayını keçərək Təbrizə hücum etdi. Ərdəbil tərəflərdə ordugah quran Şah Səfi Təbriz xalqının şəhərdən çıxarılmasını əmr edib, yandırılmış torpaq siyasəti tətbiq edilməsini əmr etdi. 11 sentyabrda Təbrizə girən Sultan Murad dərhal şəhərin məhv edilməsi əmrini verdi. Onun əmri ilə məscidlər, evlər, binalar dağıdıldı. Təbriz alov gölünə çevrildi. Buradakı saysız hesabsız qənimətlər Osmanlıların əlinə keçdi. Lakin Sultan Murad Təbrizdə 3 gündən artıq qala bilmədi və geri qayıtmağa məcbur oldu. Əsas ordu ilə paralel hərəkət edən digər bir Osmanlı ordusu isə İraqa girərək 24-31 avqust tarixləri arasında Kərkükü ələ keçirdi. Təxminən 2 ay sonra ordusunu toplayan Şah Səfi isə 16 noyabrda Təbrizi ələ keçirib, sürətlə Rəvana doğru yeridi və buranı mühasirəyə aldı. Rəvan qalası Osmanlılar tərəfindən təmir edilmiş, qala içində şəhəri qoruması üçün ağır toplarla birlikdə 12.000 nəfərlik Yeniçəri ordusu buraxılmışdı. 4 aylıq ağır mühasirədən sonra Rəvan qalası Səfəvilər tərəfindən azad edildi. Ələ keçirilən Osmanlı zabit və əskərləri daha sonra Şah Səfinin əmri ilə azad ediləcəkdi. 18 sentyabrda Rüstəm xan Sepahsalar Mərvanda, indiki İran Kürdistanda yerləşən bölgədə bir Osmanlı ordusunu məğlub etdi. Əlimərdan xanın atası Gəncəli xan, Böyük Şah Abbasın məşhur generallarından biridir. Gəncəli xan İranın yerli tayfalarından Ziq qəbiləsinin bir üzvü idi. Alman tarixçi alim Ferdinand Justi bu qəbiləni Sasani zamanından qalma 7 köhnə xanədandan biri olaraq görürdü. Lakin son zamanlar Kürd qəbilələrindən biri olaraq qəbul edilirlər. Gəncəli xanın müəmmalı ölümündən sonra böyük oğul və xələfi Əlimardan xan əvvəlcə atasının nəşini Qəndahardan Məşədə götürdü və İmam Rıza türbəsi yaxınlığında dəfn etdi. Şah Abbas ona Kirman və Qəndahar vilayətlərinin idarəsini verdi. Əlimərdan bəyin bir də Şah Abbasın baş vəziri olan Hatəm bəy Ordubadinin oğlu Mirzə Talib Ordubadi ilə evli olan bir bacısı da var idi. Mirzə Talib Ordubadi də atasının yolundan gedərək Şah Abbasın etimadını qazanmış və 10 il ona vəzirlik etmişdir. Daha sonra vəzifəsindən alınsa da 1632-də Şah Səfinin əmri ilə yenidən baş vəzir təyin edilmiş, lakin bir il sonra yenidən Şah Səfinin əmri ilə edam edilmişdir. Görünüşə görə Şah Səfi bundan sonra Talib Ordubadinin qayını Əlimardan xandan şübhələnməyə başladı. Şübhələrində də haqsız sayılmazdı. Lakin Farsnamə əsərinə görə Əlimardan xanın məmnuniyyətsizliyi yeni vəzir seçilən Sarı Təqi Etimad Dövlənin Şah Səfiyə olan təsirinə görə idi. Əlimardan xan Əfqan Şirxan üsyanını bastırdıqdan sonra Şah Səfi tərəfindən təbrik edilmək üçün paytaxta çağırıldı. Lakin Əlimardan bəy Şirxan üzərinə hücum etməsi, həm Qəndahar və Kirmanın vergilərini göndərməmiş olması və vəzir Etimad Dövlənin hilələrindən qorxaraq şahın onu edam etdirəcəyini düşündü. Bunun üstünə 1638-də Səfəvi dövlətindən üz çevirib Qəndaharı Baburlara təslim etməyə qərar verdi və özü də şəxsən Hindistana getdi. Əlimardan bəyin möhtəşəm bir sərvəti var idi. Tarixçilər onun boşqablarının qızıldan olduğunu deyirdilər. Babur şahı Cihanşah Əlimardanın bu davranışına görə onu Kəşmir, Lahor və Kabilə vali təyin etdi. Şah Səfi isə qərbdə yenidən Osmanlı hücumu ilə məşğul olduğu üçün bu xəyanətin qisasını təxirə salmalı oldu. (1638-də Sultan 4-cü Murad ordusunun başında Bağdada doğru hərəkətə keçdi. Əfsanəyə görə bu şəhəri yalnız bir hökmdar ala bilərdi. 15 noyabrda şəhərə çatıb buranı mühasirəyə alan Sultan Muradın ordusunda ümumilikdə 140 mindən çox adamı, 200-dən çox ağır topu var idi. İkinci bir Osmanlı ordusu isə Şirvan üzərinə hücuma keçdi.
Əsas ordudan ayrı bir Osmanlı ordusu isə Şəhriban üzərinə göndərildi. Səfəvilərdə isə şəhərin valisi Bektaş xan Gürcünün əmrində sadəcə 40 minə yaxın əsgər və 100-ə yaxın topu olduğu təxmin edilir. Bektaş xan Gürcü şəhər divarlarını təmir etdirib gücləndirmişdi və mühasirə sırasında Osmanlı ordusuna ani basqınlar edərək böyük itkilər verdirirdi. Mühasirənin uzanmasından sıxılan Sultan Murad yekun bir hücum əmri verdi. Ağır mühasirənin 40 ya 50-ci günündə şəhər fəth edildi. Lakin bu hücumda Osmanlı sədr-əzəmi Təyyar Mehmet Paşa vurularaq öldürüldü. Müdafiəçilərə əvvəlcə İrana dönməyə icazə verilsə də, şəhərin bir qismində Səfəvi birliklərinin mübarizəyə davam etməsi səbəbilə təslim olan əsgərlər Osmanlılar tərəfindən öldürüldü. Bağdada yardım etmək üçün İsfahandan yeni ayrılan Şah Səfi şəhərin düşdüyünü Həmədanda ikən öyrəndi. 12 minlik ordusu ilə İraq sərhədindəki Qəsri Şirinə doğru irəliləyib, burada ordugah qurdu. Lakin düşmən ordusunun böyüklüyü səbəbilə müharibənin lazımsız olduğu qənaətinə gəlib sülh istədi. Osmanlının yeni sədr-əzəmi Kemankeş Mustafa Paşa ilə Səfəvi vəziri Etimad Dövlət Sarı Təyyarə arasında görüşmələr başladı və 17 may 1639-da Zəhab və yaxud Qəsri Şirin olaraq adlanan sülh sazişi bağlandı. Bu müqaviləyə görə müasir İran-Türkiyə və İran-İraq sərhədləri təyin edildi. Bu müqavilə ilə Səfəvilər və Osmanlılar arasındakı uzun sürən müharibələri 90 illik bir sülh dövrü izləyəcəkdi. Bu müqavilənin hökmlərinə görə iki dövlət arasındakı sərhədlər dəqiqləşdirilmiş olub, çox az dəyişikliklə günümüzə qədər varlığını davam etdirmişdir. Müqaviləyə görə indiki İran əraziləri Azərbaycan, Ermənistan və Şərqi Gürcüstan Səfəvi torpaqları olaraq qalır, Bağdad isə Osmanlılara verilirdi. Bağdadın fəthi və Osmanlı dövlətinə qatılması Osmanlılar üçün o qədər mühüm idi ki, Sultan Murad İstanbulda Topqapı Sarayı yaxınlığında Bağdad adlı bir köşk tikdirdi. Zəhab müqaviləsi nə Osmanlı, nə Səfəvi mənbələrində vardır. Mənbələrin hər biri ayrı-ayrı və bir çox fərqliliklə günümüzə çatmışdır. Mezopotamiyanın itirilməsi Səfəvilərin xarici və iç siyasətində kəskin dəyişikliklərə səbəb oldu. Zəhab sülh müqaviləsi Səfəvilərin Osmanlılara qarşı qərbdə müttəfiq tapma təciliyyətini azaltdı. Beləliklə, xristian güclərlə diplomatik əlaqələri davam etdirmənin əhəmiyyətini və bununla birlikdə Avropalı diplomatların İrandakı rolunu azaltdı. Bu xarici siyasətin davam etdirilməsi və Şah Səfi və ardıcıllarının Şah Abbas kimi uzaq görən birisi olmaması 90 il sonra Səfəvilər üçün ölümcül nəticələri olacaqdı. 1642 Novruzunda Şah Səfi Qəndaharı geri almaq üçün hərbi hazırlıqlara başlanılması əmrini verdi. Şah özü Natanz üzərindən 20 apreldə Kaşana getdi. Bir neçə gün sonra Şah Səfi xəstələndi və qızdırması hər keçən gün artmağa başladı. 12 may 1642-də Şah Kaşanda vəfat etdi. Cənazəsi Quma, xanım Məsumə türbəsinə götürülüb, orada dəfn edildi. Əziz izləyicilər, videoları hazırlamaq çox əziyyətli və xeyli vaxt aparır. Əməyimizin qarşılığı olaraq videonu bəyəndinizsə, dostlarınızla paylaşmağı, şərhlərdə öz fikirlərinizi bildirməyinizi xahiş edirik.